Dünyadakı bütün heyvanlar içində ən fağır heyvanın biridir qoyun. İstər ehsan olsun, istər ziyafət, məclisin xeyridir, şəridir qoyun. Qutaba xam maldır qarınla qursaq. Cərrahın sapına dönür bağırsaq. Quyruğu qızarıb olanda cızdaq, mədədə daşı da əridir qoyun. Yunundan yorğanı, ipli xalçası, başı ayağından kəllə paçası. Nişanlı qızların canlı xonçası. Bu adət illərdən bəridir, qoyun. Ətindən buğlama, qovurma, kebab, südündən ürəyin nə istəyir yap. Tullantısı yoxdur, varsa özün tap. Ən bahalı kükkə dəridir, qoyun. Yağlı aşqarası aşıma gəldi. Bir eşq məzarası başıma gəldi. Dubayda bir gözəl xoşuma gəldi. Sonradan öyrəndim, əridir qoyun. Dəyirmançı demə üstüm undusa, sürüdə keçilər giz qoyundusa, bilmirəm nə işdi, nə oyundusa, hətta çobanların meridir qoyun. Siz qalan çox oyun gördüm bu eldə. Qoyunlardan qoyun gördüm bu eldə. Yalansa, dərim soyun bu eldə. Bəzi məmurlardan diridir qoyun. Asfa, alışdır manqalı yansın. Ət içə şişlərə közdə qızarsın. Qanmaz qanmaz olub, qoy qanan qalsın. Elə bu yerlərin yeridir qoyun. Elə bu yerlərin yeridir qoyun.